Bir kent var ki, orada su olduğu halda sakinler illərdir içməli suya həsr etdilər. Kent sakinlerinin susuz qalmasının səbəbkarı isə bələdiyyə sədridir. Hər halda sakinler belə iddia edirlər və deyirlər ki, bələdiyyə sədri artizan quyusunun motorunu belə çıxarıb aparıb. Ətraflı əməkdaşımız Emin Vagifoğlu'nun hazırladığı sürjetdən izləyək. Bu su təmiz sudur. 100 metr dərinliyindən artizan vurulub. Bu boyda dövlət buna xərc çəkib, qoyulub. Nə üçün yəni istifadə eləməsin? Özlərini çəkiblər. Yəni bələdiyyənin şəxsən özlərində var. Yəni yaxın adamlarında var. Gizli formada gecə ilə çəkirlər evlərinə. Söhbət Şabran rayonunun Ağalıq kəndindən gedir. Əslində kənddə artizyan quyusu da var, su da. Lakin bələdiyyə sədri sakinlərə suyu vermir. Kənd sakinləri belə iddia edir. İçmeli su diğer vakte indi gelmişim bulağımda. Elle getiririm de maşını getiririm kardeşim. Yani bir zulümle. Xüsusilə yay günlerinde sakinlerin işi daha çətin olur. Şimdi belediye müraciət edirik. Belediye deyir ki, mənlik deyir. Gedin 200 adam yığın, qol çektirin. Ya da ki, kiməsə gedib deyirsiniz, gedin deyin de mənlik deyir. Biz də bələdiyyə sədri ilə görüşmək, problemin həlli ilə maraqlanmaq istəsək də bələdiyyə binasında heç kimi tapa bilmədik. Ona görə də suallarımızı telefon vasitəsilə ünvanladıq. Qeyri-qanuni istifadə var. İndi bir nəfərdir, iki nəfər vətəndaşdır, bu belə vətəndaşdır. Polisə müraciət olunub, onlar da aradan qaldırılacaq. Yəni heç kim istifadə edə bilməz də. Emin Vagifoğlu, Səbinə Vagifqızı, Space Xəbər, Şabran.